Bismillahirrahmanirrahim. Elhamdülillahi Rabbil alemin. Vahdahu ve salatu ve selamu ala nebiyyina Muhammedin ve ala alihi ve ashabihi ecma'in. Amma ba'd. Fe inne astaqal hadisi kitabullah ve khayral hedi hedi Muhammedin sallallahu aleyhi ve aleyhi sellem ve şerrel umuri muhtesatuhâ ve kulle muhtesetin bid'a ve kulle bid'atin dalâle ve kulle dalâle finnâr. İlk olaraq, qardaşlar, Allah subhanahu ta'ala diləyirəm ki, Allah subhanahu qardaşların qurbanlarını qəbul eləsin. Allah subhanahu ta'ala evlatlarını, salih qullarını eləsin. Allah subhanahu ta'ala kimlərdə ki yoxdur, Allah onlara nəsib eləsin. Kimlər ki subayda, Allah subhanahu ta'ala onları evləndirsin xeyirli. Evlat mühüm məsələdir, həqiqi mənada çox. Necə bilirsiniz ki, Allah Rasulü s.ə.v deyib, yəni, insan öləndən sonra bütün əməllər, qapılar bağlanır. Ümumiyyətlə, səhifə durur. Heç nə yazılmır artıq. Yəni, nə qazandın bu dünyada? Xeyir, əməl, xeyir, şər, onunla geyirsən. Düzdürmü? Siz zərrə qədər xeyir eləmisənsə, onun əvəzini görəcəksən. Zərrə qədər şər eləmisənsə, onun əvəzini görəcəksən. Necə ki, Allah Subhanahu Zariyat surəsinin axırıncı ayəsində buyur. Övlad isə, əlhəmdülillah, əgər salih olarsa, Allahın izni ilə, insan dünyasını belə dəyişsə, yəni, xeyir əməllərin yazılır. Necə ki, Allah Rasulullah deyir, üç şey insan öləndən sonra ondan başqa bütün hər şey bağlanır. Üç şeydən başqa. O üç şeydən də biri nə idi? Övlad, salih övlad. Yaxşı, biz salih övlad deyirik, amma özümüz salih olmayaq və yaxud da uşaqlarımızı tərbiyə eləməyək və yaxud da ibadətə yönəltməyək, düzdür və yaxud da onlara başa salmayaq bunu və sonra bizə gözləyək ki, biz öləndən sonra qəbirdə bizə gəlib salih insan dua eləyən olacaqdır. Yəni, biz əgər düzgün şəkildə tərbiyə eləməsək, düzgün şəkildə böyütməsək və onu gözləməyin heç yeri yoxdur. Yəni, neyəsən, gecə-gündüz, misal üçün, boş-boş şeylərin özünü məşğulluysan, evə gedirsən artıq gecə, uşaq yatmış olur, uşaq səni görmür, səhər çıxsan işə görmür və yaxud da sən biraz geçirsən, o artıq məktəbdə olur və sonramda ki, görürsən ki, uşağın tərbiyəsinə təsirliyinə elərsən. Nədəndir bu? Bu, çünki sən bilmirsən, maraqlanmırsan övladınla, düzdürmü? Bilmirsən, yəni, neynir o? Yəni, məktəbdə məsələn, nə dərsləri var və yaxud da kimlə o dostluq edir, kimlə yoldaşlıq edir. Deməli, sən öyrətməsən, mən öyrətməsək, öz övladlarımız nə edəcəklər? Öyrədəcəklər. Bundan heç narahat olmayın. Mütləq öyrədəcəklər. Sonra məsələn, görürsən, hansısa biri dini tərəfdən düşür şübhələrə. Düzdür, istər dünya tərəfindən olsun. Olur, misal üçün, qeyri, səhi bir yolda. Ona görə bu məsələ mühümdür. Yəni, nə qədər ki, fürsət var, imkan var, yenəməli, birinci özümüzü islah eləməliyik. Birinci, yəni, islah olmağımız üçün cahiliyyətdən qutarmalıyıq. Cahillik ən böyük bəladır. Sonra isə Allahın izni ilə həsəddir, paxıllıqdır, bu şeylərdən uzaq olmaq. Görürsən ki, insanlar bugünkü gündə bu şeylər məhv edir, hiss eləmirlər. Amma halbuki, yəni, getsən elə bil ki, dərinliyini araşdırma, görəcəksən ki, ortada paxıllıqdan, həsəddən başqa heç nə yoxdur. Bu insan fikirləşmiş, nəyə həsəd edirsən, nəyə paxıllıq edirsən, Allahın qədərinə mi? Bunu kimsə veribsə bu bəndiyə, qula, kim veribdir, kimsə veribdir, yəni demək istəyirəm. Hansı insanlardan veribdir, onun qarşısını almaq istəyirsən? Yox. Kim veribdir bunu? Allah veribdir. Sən deməli, Allahın niyə görə bəs, yəni ki, həsəd edənlərin yeri, həsədlər var ki, insanlar cəhənnəmə salacaqdır. Düzdür, niyə görə, yəni onlar niyə görə onlar cəhənnəmə düşəcək? Ona görə ki, Allahın qədəri razılaşmırlar. Deyə bilərik, yox, Allah sınır, yox, amma fakt budur yəni. Çünki bunu verən sənə kimdir? Allah subhanahu wa ta'ala. İstəyir, ruzi necə bilirsiniz ki, müxtəlif olur.
Yəni, ola bilsin ki, ruzi maddi cəhətdən olsun. Ola bilsin kimsə övladları var, birisinin övladı yoxdur, başlayır həsəd eləməyə. Düzdür, ola bilsin birinin minliyi var, birinin minliyi yox. Ola bilsin birinin elinin var, birinin yoxdur. Biri var, insan deyir, bəs gəri bax, yox, qibdə ilə həsəd ayrı şeylərdir. Sən istəyirsən ki, onun kimi olasan sən də. İstəmirsən ki, ondan o şey çıxsın. Şimdi deyirsən ki, məndə də məsələn olsaydı var dövlət, mən də onun kimi sədəqə verənlərdən olardım. Bu ayrı şey. Məndə də elm olsa, məsələn, elmi yayaram. Bu ayrı bir şeydir. Bir də var, sən istəyirsən ki, o şey ondan kəsilsin. O şey onda olmasın. O şey onun əlindən alınsın. Bu artıq hansı həsəddir? Odur ki, insanı cəhənnəmə salan həsəd. Aydın qardaşlar. Ona görə bugün, əlhəmdülillah, elə fikir vermək, yəni Allahın izni ilə düzəlmək vaxtıdır, düzəltmək. Amma vaxt gələcək artıq nədir? O ki, bir dənə Subhanallah sözü var. Hansı ki, gün içində ondan belə məhrum olanlar var. Oturub, misal üçün, qeybətlər, insanları müzakirə eləməklər. Amma nə? Allah Subhanahu taala bunu görür, kimlə məşğul? İnsanlarla. Bu özü artıq bir böyük bir bəladır. İnsan istəyirəmir. Artıq Allah Subhanahu taalanın cəzasıdır buna. Bu nədir? Bu artıq insanlarla məşğul olur. Allah unudulubdur. Amma sən ona nə edirsən ki, də Allahı zikr elə. Mən Quran oxu, faydalan, elmini artır. Əlhəmdülillah, bəli, bizdə var. O demək deyil ki, insanlarla danışmaq olmaz. Olar danışmaq, amma əgər o şeydə fayda varsa, misal üçün, deyirsən ki, qardaş, filan adamın oturub durma. Düzdür, bunun dini tərəfindən problemi var. Bunun filan şey var. Amma kimsə xətrinə dəyibsə və yaxud da kimlə ticarət edibdir, nəsə arasında olub, nəsə olmayıb, gəlindi cəmaata misalsın nəsə deyirə, bu düzgün deyil. Amma dini tərəfdən olarsa, artıq vacib olur ki, bilirsən ki, insan bunu yolundan saptırır. O halda neydi? İnsana vacib olur ki, onu çəkindirsin. Mütləq şəkildə. O yüzden qardaşlar, yəni baxın, hamımızın oxuduğumuz surə, bilməsək də əzbər, Kəhf surəsi. Kəhf surəsində Allah Subhanahu taala Xıdır əleyhissalamla Musa əleyhissalamın arasında olan qıssa. Düzdürmü? İndi o qıssanın hamısını danışmayacağım. Sadəcə bir qısa bir misal var orada. Uşaqlar misalı. 2 yetim. Görürsünüz orada girirlər bir dənə kəndə. Onlara heç orada qonaq eləmirlər, nə belə kömək eləmirlər. Amma Xıdır əleyhissalam yenə də orada aşmış hasarı düzəldir. Düzdürmü? Və Musa əleyhissalam deyir ki, bunu nəyə düzəltdin də? Bunlar heç bizə kömək eləmək əsərlə gəl bunu düzəltdiyinə görə nəsə bunlardan tələb edək. Bu da axırıncı məsələ olur. Bizim yəni xatırlamaq istədiyimiz şey o deyil. Baxın, Allah Subhanahu taala orada heç o uşaqlardan danışırmı? Deyirmi ki, bizə o uşaqlar salihdirlər, o uşaqlar abiddirlər, mömindirlər? Yox. Nə deyir Allah Subhanahu taala? Deyir ki, onların ataları salih olubdur. Düzdürmü? Fikir ver, yəni o uşaqların ataları salih olmaqla o uşaqların belə malı mülkü belə qorundu Allah tərəfindən. Yəni sən mən bu gün salih olmağımız, insanların haqqına girməməyimiz, gələcəkdə sənin nəyin ki, övladının belə cəsədi tərəfindən, hətta belə ona, malına, mülkünə gələn şeylər belə qorunur. Ona belə bir düşməsi, ona xəstəlik gəlməsi və s. Bunlar hamısı sən qardaş Allah tərəfindən qorunur insan. Dəlil nədir? Dəlil Kəhf surəsi. İndi dediyimiz ayə. Salih. Çalış salih ol. Səni məşğul eləməsin insanlar. O insanlar sənə heç bir fayda verə bilməyəcəklər. Heç bir fayda verə bilməyəcəklər qiyamət günü. Bir də İnfitar surəsinin 6-cı ayəsinə baxsaq, yəni inşallah biraz ondan danışacaq Allahın izni ilə. İnsan yəni bu dünyada çalışmalıdır ki, allanmasın qardaşlar. Yəni allansa artıq vaxt gələcək, gec olacaqdır. Yəni bizi alladan nədir? Şeytan. Şeytan da alladır səni, istəmir də salih olasan. İstəmir ki, sən haqq yolunda olasan. İstəmir ki, sən cənnətə girəsən. Özünə yoldaş qazanır. Düzün, və yaxud da insanı alladan nədir? Cahilliyi. Bir şey.
Allah Subhanahu taala deməli İnfitar surəsinin 6-cı ayəsində deyir ki: "Ya eyyuhel insanu ma gharraka bi rabbikal kerim." Düzdürmü? Nə deyir? Ey insan deyir, sənin kərim olan Rəbbinə qarşı alladan nə idi? Nə oldu? Nədir? Bəziləri bu ayəni başqa cürə yazırlar ki, bu deyir, növbəti ayənin, belə deyək, və yaxud ondan qabaqçı ayənin açıqlaması. Xeyr. Allah Subhanahu taala burada bunu amma əksər alimlər deyir, təfsir alimləri ki, hədələyərək deyir. Bazdan baz. Nasıl aldı? Göndər inşallah. Deməli, burada nə gəlir ayədə? Ayədə Allah Subhanahu hədələyir. Kimi hədələyir? İnsanlara hədələyir, sözsüz ki. Necə ki, İbn Kəsir rəhməhullah deyir, gətirir təfsirdə, "Ya mə gharraka bi rabbikal kerim." Bizim mə gharraka nə deməkdir? Yəni səni nə aldatdı? Yəni bu da təhdiddir Allah Subhanahu tərəfdən. Allahın səni salsın müəyyən şeylərə. Allahın da yəni fikirləş ki, sən kimə qarşı allanırsan? Kimə qarşı allanırsan? Hər bir şeydə qarşılar. Günaha düşdün, həm bu ayəni yada sal. Başladın qeybət eləməyə, həmən bu ayəni yada sal. Ki, Allah Subhanahu taala qiyamət günü sənə nə idi səni o kəramətli Rəbbinə qarşı alladan? Bu nədir? Yəni sənə hər bir şeyi verən o. Düzdür, hər bir şey. Yəni nəyi sadalaya bilərsən ki, Allah verməyibdir və nəyi də sadalaya bilərsən ki, ətrafda gördüyümüz ki, onları insan üçün eləməyibdir. Nə görürsən, bax, burada təbiətdə otmuşuq, düzdürmü? Nə var təbiət? Hamısı insanlar üçündür. Göydə, yerdə, hər şey, bax, baxsan, görsən. Onunla belə də nədir? Yəni biz allanırıq. Və sonra Allah Subhanahu taala və qiyamət günü yəni artıq yəni deyilədə ki, İbn Kəsir rəhməhullah gətirir. Yəqulullahu Subhanahu taala yevmul qiyamə li ibn Adəm. İbn Adəmə, yəni Adəm övladına deyəcəkdir. Mə gharraka bi. Sənin deyir mənə qarşı Allahdan nə oldu? İbn Adəm. Məzə əcibtəl mürsəlin. Sənə deyir göndərən o mürsəllər kimdir? Yəni peyğəmbərlərə yəni qarşı nə cavab verdin? Yəni bizdə əlhəmdülillah düzdür, ümumi olaraq Allah sonsuz sayıra şükürlər olsun ki, cavab vermişik şəhadətimizlə yəni ki, düzdür, deyirik, təsdiqləyirik ki, biz müsəlmanıq. Sadəcə qardaşlar, bu kifayət deyil də, bir yerdə dayanmaq olmaz. Yenəməliyik, irəlləməliyik. Yəni, irəlləsən Allahın izni ilə imanın da qalxacaqdır. İman düşməsinin səbəbi nədir? Yəni, insanın zəifləməsi, bir yerdə dayanması, artırmaması. Görürsən ki, deyirsən ki, neçə illər bundan qabaq, mənim imanım daha çox idi, indi imanım zəifdir. Nədən də o yerində dayanmırsan, ona görə artırmırsan. Artırsan Allahın izni ilə İnşallah yəni ki, artacaqdır. Və sonra isə İbn Əbi Umar deyir, həddəsənə Sufyandan rəvayət edir. Ənə Umar səmiyə rəculən yəqrav. Deyir, bir kişinin deyir, eşitdir ki, bunu oxuyur, bu ayəni oxuyur. Ya eyyuhəl insanu mə qarraka bi rabbikəl kerim. Ey insan, sənin şəramətli Rəbbinə qarşı Allahdan nədir? Fəqalə Umar. Umar radiyallahu anh deyir, əl-cəhl. Deyir, yəni onu deyir Allahdan Rəbbinə qarşı cahillikdir. İnsanın cahil olması. Cahil olması. İnsan nə etməlidir, qardaşlar? Çalışmalıdır. Və həmçində ki, yəni burada uzun rəvayətdir, qardaşlar.
Həmçində də İbn Ömər radiyallahu anh da deyir, qal İbn Ömər radiyallahu anhu ayənin şeyində, qarrahu vallahi cəhluhu. Deyir, onu deyir, Allaha and olsun ki, Rəbbinə qarşı yəni çıxardan nədir? Onun cahilliyidir. İnsanın cahilliyidir. Başda dediyi qarşıda cahili həqi zülmətdir. İnsandakı qarşıla biz nətərdir? Ya, bu gəlir bəzi insanlar, çünki necə bilirsiniz ki, yəni şeytanlar həm insanların, həm cinlərdən. Düzdürmü? Yəni sənə necə ki, sadəcə olaraq cinlər yaxşıdır ki, sən Quran oxuyanda onlar qaçıb gedirlər. Sən sığınanda Allaha və s. Amma bu insanlar olanlar daha təhlükəlidir. Sən Quranı belə hamısını oxusan, əvvəlin axıra kimi gedəsi deyil. Ona görə ehtiyatlı olmaq lazımdır. Çox ehtiyatlı olmaq lazımdır. Çünki vaxtımız azdır. Bizim elə bir çox vaxtımız yoxdur axı. Ki, oturaq, həm də bizim 10-15 yaşımız yoxdur artıq. Şimdi ən azı 40 yaş, 35 yaş, şimdi kimsə içimizdə devam var, 20 yaş ola bilsin. Müsibət ondan gedir ki, ümumi olaraq yəni, biz artıq kamillik yaşına dolmuşuq. Nəyə yəni gözləyək? Niyə görə o səhvələrimizi pisliklərlə doldurmalıyıq? Qulaq eşitməyimizdən, göz görməyimizdən və yaxud o məclisi tərk eləməməyimizdən. Yəni, bu allatmasın bizi. Bir də ki, yəni bunu unutmayın ki, yəni biri var, sıravi insanlar haqqında danışılsın, bir də var, alimlər, tələbələr haqqında danışılsın. Yəni, bu böyük bir təhlükədir. İnsan niyə görə? Bax, görürsən ki, insan əl çəkə bilmir. Olsun, insan artıq lap yaşa dolub, yaşlaşıb, yenə də əl çəkə bilmir. Niyə görə? Artıq, yəni o zəhəri dadıbdır. Zəhərratı yiyibdir artıq. O artıq ondan aralana bilmir. İnsan da artıq, yəni Allah subhanət hala istəmir ola bilsin ki, onun tövbə asılsın qapısına, o tövbə qapısı asılsın, o ondan geçsin. Problem o deyil. Necə ki, alimlər deyir, səfiyindir, biri atdı, biri azalı, ondan məni olacaq ki. O deyir, hamısı onların sözləridir, mənim ayağımın altındadır. Deyir, bu yola çıxandan deyir, indiyə kimi danışırlar. Hamımız haqqında danışırlar. Danışmırlardı. Yəni, təzə hidayət olanda adlar qoyurlardı. Düz deyil. Yəni, sən indi onlara, o insanlara baş başası olsun, gələ heç bu səhi əqidən üzərində olmayardın. Düz deyil. İndi sadəcə başqa formada danışılır. Başqa hər birimiz haqqında. Bizim ola bilsin nələrsə. Əsas o deyil ki, danışanlar. Əsas odur ki, sən bilirsən, Rəbbinlə aranı düzəlt. Sən bil ki, səndə o şeylər yoxdur. Əgər varsa, tövbə elə. Bil, düzəld özünü. Tövbə eləsən, yenə də Allahın iznilə düzələcəyəmsin. Amma yox. Əgər o şeylər səndə yoxdursa, baş qoşma, irəli get. Bax, dünyaya bir misal seçəkim. Qarğa bilirsiniz də, qartala hücum eləyir. Düzdürmü? Qartal onun üçün nə edir? Onunla döyüşür. Bilirsiniz, nə edir onu? Qalxır zirvəyə. Zirvəyə qalxanda qarğa düşür artıq. Şüşdüm, o bacarmır artıq. Sən də elə, o nə qədər sənlə döyüşsə, sənlə nələr eləsə, sən Allahın izni qalxdırsan, o sənin əl çəkəcəkdir Allahın izni ilə. Və asıl lətfəsi indi kiməsə məxsus eləyib demirik. Deyir, uzun qulaq deyir, sənə bir şıllaq atanda deyir, neyəsən, ona başlaysan döyüşməyə. Əlbəttə ki, özün ondan uzaqlaşırsan. Elə də qardaşlar belə, hər danışan insan, hər bir şeylən insanın, yəni ki, fikir verilməz. Fikir verilsə, sən də olursan onun səviyyəsində. Bir gün o səndən danışır, sabah sən ondan danışacaqsan. Belə, olubsun, düz danışacaqsan. Bir gün sabah başlayırsın başqa şeylər danışmağa. Sadəcə eləmək lazım ki, hədəfdən uzaqlaşmayaq. Və həmçində, bax, bu ayə misalsın, görürsünüz. Yəni, növbəti ayədə Allah subhanətə nə deyir? Yəni, növbəti ayəsində deyir, Allah subhanətə deyir, Əlləzi xaləqəkə fəsəvvəkə fəədələk. O Rəbbin ki, səni yaradıb, kamilləşdirdi və sənə gözəl bir sürət verdi. Sən kimə qarşı yəni çıxırsan? Subhanallah, bir vaxt bundan qabaq heç xatırlanmırdın. Birinci ana bətlində nə oldun? Bir nütfə. Düzdürmü? Sonra nə oldun? Çiylənmiş bir qan laxtalanması. Sonra, yox, daha doğrusu qan laxtalanması. Sonra çiylənmiş ət oldun. Sonra sümüksüz bir cəsəd. Sonra Allah subhanət hala sənə gözəl görüşək bir sürət verdi. Sən kimə qarşı çıxırsan?
Necə olar ki? Həm də ki, alimlər qeyd edir, təkəbbürlənir və yaxud da insan və ya nə edir? Hara sən təkəbbürlənirsən ki, o da üzr istəyirəm, o böyül yolundan 2 dəfə çıxdın. Bir atadan, 2 də anadan. Onunla belə təkəbbürlənirsən, subhanallah. Və gör Allah subhanallah bizi nədən yaratdı? Gör Allah subhanallah nələrə qadirdir. Halbuki o şey adamın üstünə dəyəndə yuyursan, təmizləyirsən, düzdürmü? O görə Allah səni nədən yaratdı? Bunlar hamısı elə belə şeylər deyil, qardaşlar. Yəni, insan nə qədər ki, Allah subhanahu teala'nın əzəmətliyini dərk etməyə başlayar, Allahı tanıyar, o qədər də onun imanı artar və o qədər də sabit olar. Və ona görə Allahı tanımamızda, Allahın yəni qüdrətini bilməyimizdə elmimizi artırmalıyıq. Daim bunun üzərində işləmək lazımdır. Allah yenə də qardaşın malına, mülkünə, yəni qardaşlara malına, mülkünə bərəkət versin. Allah subhanahu övladlarından salih eləsin. Allah subhanahu bizi bu dünyadan xüsusən xatimə üzərində keçən qullarını eləsin. Allah subhanahu dövlətimizi, xalqımızı, millətimizi qorusun. Allah subhanahu kimlər ki, başçımıza hilələr qurur, Allah onun qarşısını alsın özü. Allah subhanahu ordumuza güc qüvvət versin. Dünyasını dəyişən şəhidlərimizə rəhmət eləsin. Qazilərimizə şəfa versin. Həqiqi mənada böyük bir şeydir. Onların sayəsində biz mümkün də oturuq, burada rahatsızlığın çay içirik, qurban əti yeyirik. Düzdürmü? Allah günahlarını bağışlasın. Allah subhanahu şəfa versin. Allah daha doğrusunu bilir. Subhanakallahumma bihamdik. Əşhədu ən la ilahə illə əntə əstəğfiruka və etûbu ileyk.